Wagner özel hərbi şirkətinin keçmiş döyüşçüləri Axmat xüsusi təyinatlıların tərkibində Kamerton adlı dəstə yaradıblar. Bu barədə Rusiya mediası məlumat yayıb. Qeyd edilir ki, yeni dəstənin üzvləri Ukraynada hərbi əməliyyatlar zonasındakı poligonlarda döyüş koordinasiyasından keçirlər. Məlumata görə Kamertonda əsasən keçmiş Wagnerçilərin komandirləri, zirəhli tank qrupları, artilleriyaçılar və hücum qrupları toplaşıblar. Zirəhli tank qrupları və artilleriya ekipajlarının tərkibi 100% keçmiş Wagner döyüşçüləridir. Hücum bölmələri və digərlərinin isə 60%-i Wagnerçidir, məqalədə yazılıb. Qeyd edək ki, Wagnerin keçmiş rəhbəri Yevgeni Prigojin sağ ikən bu özəl hərbi şirkətin döyüşçüləri ilə Axmat arasında tez-tez konfliktlər olurdu.